Salam, Bakı Avropa Liseyinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Səfirova Pərvin. Biz canlı və cansız varlıqları, əşyaları saymaq üçün müəyyən sözlərdən istifadə edirik. Belə sözlər saylar adlanır. Saylar ümumi qrammatik mənasına görə əşyanın miqdarını, sırasını və sayını bildirən əsas nitq hissəsidir. Sayların bəzi xüsusiyyətləri sifətlə çox bənziyir. Saylar da, sifətlər də hər ikisi sintaktik vəzifəcə təyin olunurlar. Saylar da, sifətlər də hər ikisi asanlıqla isimləşə bilir, yəni ismi xüsusiyyətlərini əldə edə bilirlər. Biz bugünkü dərsimizdə sayların quruluşca və mənaca növləri ilə tanış olacaq. Sayların quruluşca 3 növü var. Sadə saylar, düzəltmə saylar və mürəkkəb saylar. Sadə saylar yalnız bir kökdən ibarətdir. Məsələn, 1, 3, 5, 10, 1000 və s. Düzəltmə saylar isə kök və leksik şəkilçidən ibarətdir. Və qeyd etmək lazımdır ki, düzəltmə saylar yalnızca sayların özündən əmələ gəlir. Bu şəkilçilərə ıncı, inci, uncu, üncü, lar, lar, lərlə, larca, lərcə şəkilçiləri aiddir. Məsələn, birinci, beşinci, minlərlə, yüzlərlə, yüzlərcə, minlərcə sözləri daxildir. Lakin dilimizdə çoxlu sayda mövcuddur ki, bu say yalnızca yeganə saydır ki, l şəkilçisinin vasitəsi ilə meydana gəlmişdir. Və dilimizdə ıncı, inci, uncu, üncü şəkilçisi əslində sayları əlavə etməklə saylar yarandığını bilirik. Lakin dilimizdə 4 söz mövcuddur ki, bu sözlər saylara əlavə edilməsə də sıra say məzmunu ifadə edən sözlər əmələ gətirir. Məsələn, filan, filanıncı, axır, axırıncı, son, sonuncu, əvvəl, əvvəlinci. Dilimizdə sayların üçüncü quruluşca növü mürəkkəb saylardır. Mürəkkəb saylar dilimizdə iki sayın birləşməsi yolu ilə meydana gəlir. Məsələn, 19, 4, 5, 5, 6 və s. Və qeyd etməliyik ki, dilimizdə mürəkkəb sayların tərkibində tərkibi saylar anlayışı da mövcuddur. Tərkibi saylar isə dilimizdə iki sayın birləşməsi yolu ilə əmələ gəlsə də, onlar ayrı, mürəkkəb saylar isə defislə yazılır. Məsələn, 4-5 sayları quruluşca mürəkkəb, 15, 1917, 1920 sayları isə quruluşca tərkibi saylardır. Sayların mənalarına diqqət yetirdikdə, onların mənalarında müxtəliflik nəzərə çarpır. Ekrandakı şəklə nəzər yetirək. Bu şəkildə 4 karandaş təsvir edilmişdir. Digər bir şəklə nəzər yetirək. Bu şəkildə isə çoxlu karandaşlar təsvir edilib. Digər bir növbəti şəkildə isə biz zolaqlı köynəkli oğlan görürük və zolaqlı köynəkli oğlanın neçənci sırada əyləşdiyini soruşuruq. Oğlan əlbəttə ki, ikinci sırada əyləşmişdir. Deməli, bizim çəkdiyimiz nümunələrdə yuxarıda qeyd etdiyimiz kimi saylar birinci nümunədə konkret miqdarını bildirdiyi üçün müəyyən miqdar sayları, konkret miqdarını bildirmədiyi üçün qeyri-müəyyən miqdar sayları və sıra bildirdiyinə görə, sıra məzmunu ifadə etdiyinə görə sıra saylardır. Beləliklə, sayların mənaca iki növü var, miqdar sayları və sıra sayları. Miqdar sayları özlüyündə də üç hissəyə ayrılır, müəyyən miqdar sayları, qeyri-müəyyən miqdar sayları və kəsr sayları. Müəyyən miqdar sayları əşyanın konkret miqdarını bildirir. Məsələn, 1, 3, 5, 1000, 10000, milyon və s. Qeyri-müəyyən miqdar sayları isə əşyanın konkret miqdarını bildirmir. Məsələn, xeyli, çox, bir sıra, az, onlarla, yüzlərlə və s. Kəsr sayları isə tamın müəyyən hissəsini bildirir. Yəni, bunlara 4-də 3, 2-də 1, 5-də 4 və s. saylar aiddir. Və qeyd etməliyik ki, kəsr sayları quruluşca sırf tərkibi saylardır. Sayların digər bir məna növü olan sıra sayları isə adından da göründüyü kimi sıra məzmunu ifadə edir. Sıra sayları müəyyən miqdar saylarına
10-cı şəkilçisi əlavə etməklə düzəlir və müəyyən miqdar saylarının sayı 23-dür. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100, 1000, milyon, milyard, trilyon və bu saydığımız sayların vasitəsilə sıra sayları meydana gəlir. Milyon, milyard və trilyon sayları mənşə etibarı ilə alınma sözlərdən ibarətdir. Yerdə qalan saylar isə sırf milli mənşəli, yəni Azərbaycan sözləridir. Biz bugünkü dərsimizdə sayların quruluşca və mənaca növlərini öyrəndik. Diqqətinizə görə çox sağ olun.